Hele başa düştüğümüz sobatı 5-10 dakika vakit isteyip yüzünün nece hissetmesini bilmesi için. Cermen meydan sahasını ötürme. Netele. Epizodun təkrarı, Neftçinin futbolcularının penalti istediği epizodun təkrarı. Burak Ustan belə başa düşmək olur ki, Rafa Santos hava mübarizəsində topu əli ilə önünə atdı, uzaqlaşdırdı və Elvin Əsgərovun bu diqqətindən yayındı. Topun oldu. Əl epizodu, əllə dəydiyi epizodun bir daha təkrar ekranlara gəldi. Artıq şərh ehtiyac yoxdur.